Oxumusunuz, son da bilməliyik. Burada istəyirsiniz ki, saxtakarlığa yol verəsiniz. Öz saxta seçki xanisiyanızla. Hamı görür, sizdən baxdınız. Hamı görür. Eşyas var, bilmirsiniz, biz hamımız məcəllə ilə işləyirik. Heç kim məcəllədən kənara çıxa bilməz. Bu qanundur. Məcəllə varsa, mən hazır mürəkkəb vurdular. Durdum, durdum. Buyurun, tabi boş kamerada bilin. Yoldaşlar özü görsün ki, səhv yerləşdirilər. Birinci barmaq buradan dürülməlidir. Onu da səhv yerləşdirib yoldaş. Mən də keçirdi arxada qoydu ki, mənim hüququm yoxdur heç nəyə. Mən sadəcə baxa bilərəm. Mən isə müşahidəçi deyiləm, seçki komissiyasının üzvüyəm. Yəni, göründüyü kimi qeydiyyata da alınır. Mən istəyirəm yoxlayın ki, olub belə hallar ki, məsəl üçün hətta verirlər başqa adamı. İnsan şəxsiyyət vəsiqəsi yazır, başqasının yerinə qol çəkir. Yoxlamaq istəyirəm ki, adres ilə şəxsiyyət vəsiqəsi uyğun gəlirmi, bu dairədəndirmi? Yəni, saxtakarlıq. Sədr isə mənim ixtiyarım var, müşahidəçi ixtiyarı yoxdur, presə müsahibə verməyə. Mənə mani olur ki, sən ixtiyarın yoxdur, sən qarışma. Sən sus və yalnız bağlı. Yoxdursa, biz onun əlaqə seçici siyasını...
Bağlı mı?